Vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar, dəyərli izləyicilər. Bugün iyun ayının 24-ü, həftənin çərşənbə axşamı günüdür və son dəqiqə bir xəbərimiz var. Onu diqqətinizə çatdırırıq. Belə ki, bu xəbər hər birimizin ürəyimizdəndir. Ona görə ki, doğmalarımız, yaxınlarımız və hər birimiz demək olar ki, bu problemlərlə qarşılaşırıq. Uşaq müəssisələrinin, bağçaların çatışmamazlığından bağlı bugün Milli Məclisdə də demək olar bu məsələ qaldırıldı. Millət vəkili Siyavuş Novruzov bir məsələyə diqqət çəkdi. Bu da hansı ki, tikinti şirkəti rəhbərlərinin diqqətini çəkməlidir və çox vacib bir təklifdir. Nə dedi Siyavuş Novruzov? Hər yeni tikilən binanın altında məktəbə qədər təhsil müəssisələri olsun. Siyavuş Novruzov ilə parlamentin bugünkü iclasında bu təklifi etdi. O bildirdi ki, valideynlər yaşadığı binalarda öz övladlarını təhsilə cəlb edə bilərlər. İki valideyn işləmədiyi halda o ailəni dolandırmaq çətindir. O baxımdan valideynlərin ikisi də işləyir. İkisi işlədiyi halda uşaqlarının harada yerləşdirilməsi təhsili təbii ki, önəmlidir. O binaların hər birində mağaza və digər şeylər açmaq əvəzinə şərtlərdən biri də o olmalıdır ki, həmin binalarda məktəbə qədər təhsil müəssisəsi açılsın. Valideynlər yaşadığı mərtəbənin, demək ki, binanın birinci, ikinci mərtəbəsində uşaqların təhsil almasına nail ola bilsinlər deyə Siyavuş Novruzov bildirdi. Sever.